Yarı yerlərdə yaxşıdır, yarı yerlərdə çox pisdir. Məsələn, necə, niyə? Qiymət dünərdən qiyməti 3 manatdır, amma keyfiyyəti azdır da. Faktiki olaraq burada 2,80, amma dadı çox gözəldir. Belə bilərəm də. Bəs KFC, McDonald's yeyirsiniz? KFC xoşuna gəlir, amma McDonald's nifrət edirəm. Onun CEO, o başçısı özünü pis göstərdi. Bəli, razıyam. Məsələn, necədir razı? Məsələn, mən vaxtım az olanda gəlib orada yeyirəm də. O vaxt azalır və yeməklər də dadlı olur. Bəs McDonald's, KFC-yə gedirsiniz tez-tez? Bəli, gedirəm. Çox getmirəm, amma gedirəm belə. Qiymət və keyfiyyət yaxşıdır da. Mən belə çox getmirəm deyə qiymət yaxşıdır mənim üçün. Heç bir problem yoxdur. Bəzən qiymət keyfiyyətinə görə ayarlanmır. Yəni ki, bəzən baha olur keyfiyyətinə görə, ancaq ki, McDonald's pis deyil, yaxşıdır. Çox istifadə eləmirəm, amma qiymətlə keyfiyyət bəzilərinə xeyir. Doyumluğuna görə, keyfiyyətinə görə qiymətləri artıqdır. Bəs KFC-yə McDonald's saat gedirsiniz? Aha, arada olur. Orada necədir? Bəs Məncə uyğun deyil qiymətinə, keyfiyyəti bir-birinə. Ona görə də elə az istifadə edirəm. Bu məhsullar hazırlanarkən, bu qidalar hazırlanarkən bunun tərkibində yetərincə normasından da çox-çox artıq yağdan istifadə olunur, duzdan istifadə olunur və əlavə kalori yığınıdır bu yeməklər və bu yeməklərdən müntəzəm istifadə sonda gətirib insanlarda sağlamlığı bahasına başa gəlir. Ümumiyyətlə gəncləri, uşaqları, allergik xəstəliyi olan insanlar bu qidalardan uzaq durmalıdırlar. O ki, qaldı fast foodun keyfiyyətinə. Əgər fast food təkrar yüksək dərəcədə bilirik ki, bu yüksək dərəcədə qızardılır və isti vitrinlərdə saxlanılır. Bundan istifadə edərkən hər hansısa bir qoxu görərsinizsə, bunun soyumuş vəziyyətini görərsinizsə, ümumiyyətlə bunun istifadə eləməyin. Və sizin hüququnuzdur ki, əgər bunun hər hansısa bir qoxusu olarsa, dadında fərqlənmə hiss eləyərsinizsə və sizə yad bir dad olarsa, hiss edərsinizsə, bunu həmən geri çevirmək kimi hüququnuz var. Digər bir məsələ, bunu gündəlik qida rasionunuzdan çıxardın. Yəni, o demək deyil ki, bundan müntəzəm istifadə eləmək hansısa sizdə xoş əhval-ruhiyyə yarada bilər, sizin ağız dadınıza uyğundur, bu sizə daha yaxın qida hesab oluna bilər. Qətiyyən bu belə deyil. Bu sizin həm bağırsaq problemləri ilə üz-üzə qoya bilər, bu sizin ürək-damar çatışmamazlığı ilə üz-üzə qoya bilər, bu insanlarda əlavə piylənməyə gətirib çıxarda bilər. Dediyim kimi, bunun tərkibində istifadə olunan yağlar həddindən artıq miqdarından daha çox istifadə olunur, yüksək temperaturda qızardılır və hətta bunun qızardılan yağları bilir ki, fast foodun hazırlanma yerində insanlar tanış deyirlər, onu hansı şəraitdə hazırlayırlar. Bəlkə elə həqiqətənmi bu yağlar növbəti bundan əvvəlki qidaların hazırlanmasında istifadə olunub, qalan yağların özündən istifadə edərək qızardırlar. Və bu kimi şeyləri nəzərə alaraq, bu kimi qidalardan yetərincə az istifadə eləmək, uzaq durmaq sizin sağlamlığınızın xeyrinədir. Ölkədə son illər sürətli inflyasiya müşahidə olunur, xüsusən də ərzaq və içki qiymətləri sürətlə artmaqdadır. Ötən il əgər inflyasiya 5,6% olmuşdusa, ərzaq qiymətlərində bu inflyasiya 6,8% olmuşdu. Yəni, ərzaq qiymətlərinin artımı digər ümumi orta inflyasiya səviyyəsindən daha yüksəkdir. Yəni, sürətli şəkildə ərzaq qiymətləri artır, içki qiymətlərində bahalaşma var, restoran və yaşayış xidməti sahəsində fəaliyyət göstərən sahibkarların həm işçilik xərcləri artır, çünki ötən ilki orta aylıq əmək haqqı artım faizinə baxanda görürük ki, ölkə özlə orta aylıq əmək haqqı 9,3% yüksəlib. Enerji daşıyıcıların qiymətlərində bahalaşma müşahidə olunur, kommunal xidmətlərdə bahalaşma müşahidə olunur. Təbii ki, yaşayış sektorunda fəaliyyət göstərən sahibkarların xərcləri artır və bazarda davamlı və dayanıqlı fəaliyyət göstərmək məqsədi olan sahibkarlar da artan xərcləri qiymətlərin üzərinə keçirirlər.
Bu restoran, iaşə xidməti sektoru bu baza ehtiyac məhsulu deyil, lüks məhsuldur. Vətəndaşın öz boş vaxtını daha səmərəli və daha yüksək belə deyək, xidmətlərlə əhatə olunmuş şəkildə keçirmək məsələsidir. Yəni o baxımdan qiymətləri bazar tənzimləyir. Bazarda ciddi rəqabət mühiti mövcuddur, çoxlu iaşə obyektləri mövcuddur. Vətəndaş öz tələbatına uyğun və öz cibinə uyğun, öz zövqlərinə uyğun obyektləri, iaşə obyektlərini, restoranları, əyləncə mərkəzlərini seçməkdə sərbəstdirlər. Burada bazarın nəbzini tutub qiymət və keyfiyyət siyasəti, məhsul siyasətini daha yaxşı idarə edən subyektlər daha çox bazar payı əldə edirlər və daha çox qazanırlar. Bu bazarda qiymətlər tənzimlənmir. Tənzimlənmə yalnız və yalnız bazar şərtləri çərçivəsindədir və belə də olmalıdır. Ən doğru yolu budur. Vətəndaş da əgər qiymət onun cibinə uyğun deyilsə və yaxud da qiyməti ədalətsiz hesab edirsə, həmin obyektlərin xidmətindən istifadə etməyə bilər.